dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 24 fevral 2023-cü ilin astroloji mənzərəsini söyləyəcəm. Bu gün bildiyiniz kimi Rusiya-Ukrayna müharibəsinin 1 ili tamam olur və bu 1 ilin tamamında hər kəs öz sözünün yekunlaşma ərəfəsi olan bu dövrdə guya öz sözün öz qələbiyyətini göstərmək üçün daha aqressiv addımlar atır. Təbii ki, işğalçı Rusiyadır, despot rejim Rusiyadır, dünyanın O həngini pozan? Rusiyadakı Putin rejimidir və daha çox hücumlara son günlər bilirsiniz ki, Ukraynaya qarşı çox aqressiv hücumlara başlayıb. Yenə mürkiş şəxsləri öldürür, yenə də binaları, uşaq bağçalarını, məktəbləri, adi yeməkxanaları və marketləri, mağazaları vurmaqdadır və bu da ağır itki deməkdir və utanmadan hər yerdə belə Putin rejiminin mediyası gə oradakı insanların Donbasda, Luganskida, nə bilim Kırımda onları Rusiya ordusu tərəfindən xilas olunmasını sevinclə, güya gö sevinç gözyaşları ilə qeyd edirlər. Bu ıı, ağla gəlməz bir şeydir. Dünyada sanki yenə deyim, voleybol oynayır, bir gün topu verir Ukrayna tərəfə, bir gün verir Rusiya tərəfə. Hal-hazırda desən, Rusiya şərait yaradıblar. Bu da ona xidmət yeri ki müharibəni uzatmaq istəyənlər, uzun müddət xüsusən də pandemiyə dövründə yığılıb qalan o silahları satmaq məqsədi güdürlər. Çünki dünyanın silah tüccarları, silah e, belə deyim, o maşinlikləri deyək, rusca desək e, o mağlələri, dəllalları istəyirlər ki o silahları satsınlar və bundan küllü miqdarda pul qazansınlar belə istəsələr Rusiyanı daha tez zərafəsləşdirə bilərlər. Və arada da belə bir fikir ortaya atılar ki, Putin göy növə silahından istifadə edə bilər. Göy ona görə ehtiyat edirlər, amma ə, görünən başqa şeylərdir. Nəhsə kəfinizi pozmadan deyim, arzulayaq, bizə o qalır ki, arzulayaq ki, ə e, haqq qələbə çatsın arzulayaq ki, insan qanı tökülməsin, dün dünyamız, planetimiz müharibəyə qəriq olmasın ki, insanlarımız xüsusən də körpələr, gələcək nəslər firavan, sakit şəraitində yaransınlar. 24 fevralın ümum mənzərəsi də e, o qədər də ürək açan deyil. Ümumən aldadılma, xüsusən də sənəd işində, pul işində aldadılma ehtimal var. Çünki e, bu məsələdə fırıldaqçıların bu gün aktivləşmə dövrüdür o atı baldatmaq məqamıdır bu gün. Ona görə tam etibarlı etmədiyiniz işlərə, belə işlərə pul və sənəd işlərinə, həmçinin bir alıq-satqı işlərinə, xüsusən də daşınmaz alıq-satqı məsələlərində çox diqqətli olun ki, bu gün sanki onların günüdür. O fırıldaqçıların, insanları aldatanların günüdür təxirə salsanız daha yaxşı olar. Hər halda astronomik göstəricilər bunu diktə edir. Ay-ayrı bürclərin proqnozları isə belədir. Qoç bürcü. Başqalarının işinə müdaxilə etməyin, xüsusən də hüquqi müstəvidə və sənədlərlə bağlı məsələlərdə. Bunu bacarsanız, günün ləzzətini yaşaya biləcəksiniz. Nahardan sonra maddi irəliləyiş də gözlənilir. Buğa bürcü. Diqqətli olun, çünki ulduzlar ətrafınızda sizləri aldadanların artdığını bəyan edir. Başqa probleminiz gözlənilmir Günəş zəmində. Yalnız dediyim istiqamətdə aldadılma istiqamətində problem ola bilər. Girişdə zaten bu barədə geniş danışdım. Bu gün ciddi gəliriniz gözlənilməsə də büdcəniz də boş qalmayacaq. Akizlər bürcü. İlk növbədə əsəblərinizi qoruyun ki, qarşınızda duran problemləri həll etməyə gücünüz çatсын. Həlli çətin görünən məsələlərə girişməməyi tövsiyə edir Göy Qubbəsi, həmçinin büdcənizin artacağını da mütləq sayır. Xərçəng bürcü. Qarşınızda xoş gün durur, xoş bir gün durur, məqsədlərinizə çatmaqda çətinliyiniz olmayacaq. Amma uzaqda yaşayan qohumlarınızla, qan qohumlarınızla, xüsusən də əlaqələri dərinləşdirin. Əla xüsusilə də əgər onların arasında məflis olan varsa, xəstə olan varsa, yəni əlatsız olan varsa. Şir bürcü. Görünə mübahisələrə, yartılmaz tərəfdaşlarla haqq-hesab çürütməyə getməyin, bu işə girişməyin. Əks təqdirdə uğursuzluqlar sizi müşayiət edə bilər. Yalnız böyük dəyərləriniz barədə düşünün ki, xırdalanmıyasınız. Qız bürcü. Ulduzlar təvəqqü edir ki, bu gün heç kimə yalan vədlər, əmin olmadan sözlər verməyəsiniz. Çünki hırda yanlışlıq sonrakı günlərdə sizə zərər yetirə bilər. Qarşılıqlı ünsiyyət zamanı eqalilik göstərməyin. Hamiya dəyər verin. Tarazi bürcü. Fevralın sonrakı mərhələsi, yəni bundan sonraki mərhələsi üçün görəcəyiniz işləri məhz bu gün götür-qoy eləyin ən azından gün ərzində zəkanız itəcək. Başınıza səmərəli ideyalar gələcək. Bundan ıı, mütləq yararlanın. Müqəddəs çağırışlara da riayət eləyin. Aqrep bürcü. Aqressiv düşüncələri heç olmasa bu günlük arxa plana atın. Girişdə bu barədə danışmışam. Zəhmət olmasa dinləməmişsə dinləyin, lap başda. Agressiv düşüncəli düşüncələri heç olmasa bu günlük arxa plana atın. Göy qubbəsi Nicaatınızın mərhəmətli və mülahinlilikdən asılı olduğunu bildirir. Saat 17-dən sonra, yəni axşama doğru, saat 5-dən sonra bütün təkliflərə hə deməyə çalışın. Ox atan bürcü Pozulmuş enerjinizi bərpa etmək üçün dini tövsiyələrə riayət edin. Müqəddəs insanlar və yerləri ziyarət edin. Mübarək Şaban ayıdır, bilirsiz. Peyğəmbərlərimizin ayı deyirlər İslamda buna gərək ona riayət edəyisiniz. Fəaliyyətdən daha çox mənəvi amillərə yer ayırın. Uzaq səfərlər isə daha uğurludur. Əgər mümkün olsa, xüsusən də orada maliyyə ə, mənfəəti varsa, səfərdən imtina eləməyin. Oğlaq bürcü. Bu gün heç bir təhlükə yoxdur sizin qarşınızda. Fikir verdisə əvvəlki bürclərin az qala hamısında bu barədə bir xəbərdarlıq var, tövsiyələr var, qadağalar var. Girişdə də bu barədə günün ümumi mahiyyəti barədə danışdım. E, amma sizdə bu gün o şeylər yoxdur. Yəni heç bir təhlükə yoxdur Günərzində. Göy qubbəsi aldığınız bütün təkliflərə razılıq verməyinizi təbəqqi edir. Yalnız axşam saatlarında xırda, lap xırda mübahisələriniz mümkündür ki, bunu da qarşısını təmkinli olmaqla, müdrik olmaqla ala bilərsiniz. Su tökən bürcü. Hiss olunur ki, bu həftə ərzində çox yorulmusunuz. Ona görə, yəni həftə başlayanla, ona görə də bugünkü fəaliyyətinizi başa çatdıran kimi istirahət haqqında düşünməlisiniz. Maddi durumunuz imkan versə yaxın məsafələrə səfər etmək də alınar. Yəni yol yorğunluğu olmayan səfərlərdən gedir söhbət. Balıqlar bürcü. Gücünüzü lazımsız sahələrə sərf etməyin. Məs bu səbəbdən vacib işləriniz öz həllinə keçir. Yaxşı olar ki, saat 11-dən etibarən özünüzdə təpər tapıb hərəkətə keçəsiniz boş belə deyim, mənasız məsələlərə vaxt itirməyi də son qoyun, çünki vaxtını son zamanlar astroloji göstəricilərə görə boşuna çox gedir. Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.